Ermənistan Milli Təhlükəsizlik Xidməti Ermənistan Silahlı Qüvvələrinin polkovnikini saxlayıb, o rüşvət müqabilində əsgərləri bir hərbi hissədən digərinə, eləcə də ön cəbhədən arxa cəbhəyə keçirməkdə təqsirli bilinir. Qeyd olunub ki, polkovnik valideynlərin xahişi ilə 2000-2500 dollar müqabilində əsgərləri onların seçdikləri hərbi hissəyə yerləşdirib. Bundan başqa o, müharibə dövründə fərarilik hallarını örtbasdır etməkdə də ittiham olunur. Həmin polkovniklə yanaşı daha 10 nəfər saxlanılıb.